Salam kanalımın hörmətli izləyiciləri, kanalımıza xoş gördük sizləri. Bu günlərim sizlərə gördüyümüz işlərdən birini çəkib göstərmək istədik. Yəni hansı ki işimizdən alınan nəticələri təqdim edirik sizlərə. Amma kanalımıza yeni izləyicilər gəldiyi üçün yoldaşlar, ona görə də mən müvəqqəti bir dəqiqəlik vaxtınızı alım ki, yəni izləyicilərimiz kanalımızda yerləşdirdiyimiz məlumatları tam şəkildə bütün mövzuları necə tapıb izləyəcəklər, onlar haqqında məlumat verim. Ondan sonra digər məsələlərə keçək. Deməli yoldaşlar, YouTube kanalına daxil olursunuz, axtarış bölməsində firma məsafə buraxaraq A hərfi yazırsınız və ilk qarşınıza çıxan kanal bizim kanaldır. Kanala daxil olduqdan sonra gördüyünüz kimi yuxarıda videolar bölməsi var. Videolar bölməsinə daxil olursunuz və burada yerləşdirdiyimiz bütün mövzuları izləyə bilərsiniz. Bundan əlavə yoldaşlar, eləcə də bizim TikTok səhifəmizdə yeni fəaliyyətə başlayır. Eyni mövzuları TikTok səhifəsində də yerləşdirməyə başlayırıq. TikTok səhifəsinə daxil olduqdan sonra orada da axtarış bölməsinə firma devs buraxaraq A hərfi yazırsınız və bizim kanalımızın logosunu görürsünüz və daxil olduqdan sonra burada yerləşdirdiyimiz videoları asanlıqla izləyə bilərsiniz. Beləliklə yoldaşlar, qayıdaq öz mövzumuza, sözü gedən mövzuya. Deməli, biraz əvvəl qeyd etmişdim ki, biz yeni obyektimizin açılışını etmişik və yeni heyvan sahibləri ilə, yeni xəstəliklərlə işləməyə başlamışıq. Bizə daxil olan müraciətlərdən biri bu idi ki, heyvanına meningit diaqnozu qoyublar və yaxud da ki, pasterioz diaqnozu qoyublar, heyvanın sağalmayacağını dedilər. Bizim iş yoldaşımız 50 doktorun belə deyək ki, biliyi sayəsində qoyduğu diaqnoz nəticəsində xəstəliyin sağalacağını müəyyənləşdirdik və ona antibiotiklər tətbiq etməyə başladıq. Şəkildə gördüyünüz kimi heyvanın xəstə halıdır, heyvanda qızdırma prosesi var, burnundan axıntı var, tövkümə var, yəni təngi nəfəslik var və heyvan ayağa qalxa bilmir. Heyvan yemdən imtina eləyir, sudan imtina eləyir, tamamilə deyək ki, heyvan ağır vəziyyətdədir. Qoyduğumuz diaqnozlara əsasən heyvanın üst tənəfüs yollarına, alt tənəfüs yollarına, təngə nəfəsliyinə görə temperatur nizamlayıcı və immunitet gücləndirici dərmanlardan istifadə etdik və istifadə etdiyimiz dərmanlar sayəsində heyvanımızın nəticələrini sizə təqdim etmək istəyirəm. Özünüz görün ki, deməli, müalicənin sabahısı günündən və 2 gün, 3 günlük müalicənin nəticəsində heyvanımızın vəziyyəti hansı yerə gəlib çatıbdır. Yoldaşlar, özüm dərman preparatlarını təqdim etmək istəmirəm, çünki dırnaqarası müəyyən həkimlər var ki, və yaxud da ki, aptekdə oturub işini bilməyən insanlar var ki, bizim reseptləri oğurlayırlar və düzgün yerində tətbiq etməyəndə dərmanlarımızdan nəticə ala bilmirlər və heyvan sahibləri arasında inamsızlıq yaranır dərmanlarımıza qarşı. Ona görə də resepti təqdim etmirəm, hansı reseptdən istifadə olunur. Siz sadəcə yaxın ərazidə yaşayanlar, demişdim, yeni obyektimiz Alport kəndində, Alport marketlə üzbəüz yerləşən yerdə fəaliyyətə başlamışıq. Yaxınlıqda yerləşən insanlar müraciət edə bilərlər. Kənardakı insanlarda indi gücümüz çatan qədər köməklik, yardım göstərə bildik. Amma nömrə paylaşmaq istəmirəm, yəni məni düzgün başa düşün. Nömrəyə gələn, yəni hədsiz zənglər, çox ifadəmə görə üzr istəyirəm, yeri-yersiz suallar və yaxud da zənglər yorucu xarakteri daşıdığına görə nömrə paylaşmaq imkanı olmadı. Nömrə paylaşmışdıq, arada tamamilə indi hazırda nömrəni ləğv etmişik. Beləliklə yoldaşlar, məqsədim ondan ibarətdir ki, bizim gördüyümüz iş etibarlıdır. Həm özümüzə güvənirik, ətrafımızdakı savadlı həkimlərə güvənirik, eləcə də ən əsas vacib məsələ istifadə etdiyimiz dərmanlara güvənirik. Yeri gəlmişdən yoldaşlar, sizlərə bugünkü gündə dabaq xəstəliyi ölkəmizdə geniş şəkildə yayılmışdır və buna görə də 2 gün sonra sizlər üçün yeni bir mövzu hazırlayıram. Hansı ki, dabaq xəstəliyi ilə necə mübarizə aparmaq lazımdır, bunları sizə təqdim edəcəm. 2 gün sonra kanalımızı izləməyi unutmayın.